Bir insan kimi, bir yoldaş kimi, dost kimi əvəzsiz adamdır. Doğrudan əvəzdir. Uşaqla uşaqdır, böyüklə böyüklü, böyüğün yerini biləndir. Elmi var, savadı var, həmin musiqi savadı var. Ağata istedadın var, onun yarısı zəhmətdir. Zəhmət çəkərsən, gələrsən, Allah da səni mükafatlandırar, xalqımız da mükafatlandırar. Sonra musiqiçilər də. Gələk musiqiçilərin də arasında hörmət qazanırsan. O adam musiqiçilərin də arasında çox böyük hörməti var. 2 illər bizim Zeynəb xanımla bərabər zami işlədi. Gözəl də ansambl gözəl saxlayırdı, gözəl də işləyirdilər. Bəlkə dünyanın çox yerini gəziblər, olan din yerdə. Yaxşı xidmət edib. Əgər zamikdə bir şey olmasaydı, onu bizim o böyük sənətkarımız Zeynəb xanım dəvət eləməzdi asan bunlar. İndi gör zamikdə nələr vardı. Sevginin qədrini bu əsrdə hər kəs bilməz. Sevginin qədrini bu əsrdə hər kəs bilməz. Doğru aşıq özünə dərdi qəmi bəs bilməz.